Məmdən dedi insanoğlu bir ömür. Anlamadı böyük yalan o məndi. İnandırdı özünü bu yalana. Yoxluq içrə varlıq tapan o məndi. Təkəbbürlə bəslənərək yüksələn, təəssübü qorunmağı haqq bilən, xeyir məndən, şər özgədən düşünən, Allah ilə şərik duran o məndi. Öz xeyrinə qucaq açar Allaha, sübut tapar etdiyi hər günaha, tövbəsinin ömrü çatmaz sabaha, haldan hala daim salan o məndi. Həqiqəti pərdələyən mən olar, qəlb gözünü kor eyləyən mən olar, olum deyən, oldum deyən mən olar, tərif duyub qürurlanan o məndi. Hər bir zaman üstünlüyü arzular, əməldə yox, sözdə igid ər olar. Nə zaman ki itirəcək nəsə var, daxilinə qorxu yayan o məndi. Mən deyənin tükənməz ki dərd səri, fitrətindən özdən olmaz xəbəri, İbrət üçün sal tarixə nəzəri, Nəmrud olan, Firon olan o məndi. Elnur buyur cəng eyləyir öz mənin, şeytan ilə əlbir olub düşmənin. Agah ol ki, bəlkə də hər söz sənin, haqq donunda göz oxşayan o məndi. Haqq donunda göz oxşayan o məndi.